Paytaxtın Səbail rayonunda az yaşlıya qarşı soyğunçuluq edilib. Zərər çəkənin valideyni Səbail rayon polis idarəsinin 9-cu polis bölməsinə müraciət edərək bildirib ki, övladı az yaşlı qardaşını bağçaya aparan zaman iki nəfər onlara yaxınlaşıb. Soyğunçuluq, yəni özgənin əmlakını açıq talama yolu ilə uşağın mobil telefonunu əlindən alıblar. Məlumat daxil olan kimi bölmənin əməkdaşları tərəfindən hadisəni törədən şəxslərin axtarışına başlanılıb. Həyata keçirilən təxirəsalınmaz əməliyyat axtarış tədbirləri nəticəsində soyğunçuluq etməkdə şübhəli bilinən paytaxt sakini Samir Əliyev və onun həyat yoldaşı Səidə Əliyeva qısa zamanda saxlanılıblar. Onlar ifadələrində qeyd edilən hadisəni törətdiklərini etiraf ediblər. Qeyd edək ki, saxlanılan şəxslərin törətdikləri soyğun hadisəsi və sonradan onların hadisə yerindən yayınmaları ərazidə olan müşahidə kameraları vasitəsilə lentə alınıb. Faktla bağlı saxlanılan şəxslər barəsində 9-cu polis bölməsində toplanan materiallar Səbail rayon polis idarəsinin istintak şöbəsinə göndərilib və araşdırmalar davam etdirilir. Bu şəxslərin qanunsuz əməllərindən zərər çəkən başqa vətəndaşlar varsa, bu barədə ərazi polis orqanlarına, 102 xidməti zəng mərkəzinə və Nazirliyin sosial şəbəkələrdəki rəsmi səhifələrinə məlumat verə bilərlər.